Cəlil müəllim, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli, Lalə xanım. Mən sizlə birləşib danışmaq arzusundaydım. Mən demişdim ki, telefon bağlamasınlar, amma Ağsaqqal zəng edibsə, təbii ki, ona bir salam deyəcəyik. Bütün Qəbəliyə buradan salam olsun. Eşidirəm əmi sizi. Eşidirlərmi? Mən aferindən dönə-dönə xahiş edirəm. Mən onu ağır ziyarətə niyyət eləmişəm. Cəsuru, mən göz yaş tökürəm. Neçə gündür göz yaş tökürəm. Elimdarı, yenə xahiş edirəm mən aferindən gəldimizdən. Onun qaynanasından xahiş edirəm. 66 yaşım var. Çox xahiş edirəm. Elimdarın səhvi olarsa, həmən səhvi mən arxasında durmuşam. İnan ki, elimdar mənim əlimdən qutara bilməz. Mən xahiş edirəm dönə-dönə. 66 yaşım var. Siz deyirsiniz ki, mən zamin dururam ki, gələrsə, elmdar heç bir zaman səhv. Bu sizin böyüklüyünüzdür. Minnətdaram, Cəlil müəllimiz. Onun səhvi ola bilməz. Onun qəti səhvi ola bilməz. Çünki elmdar da bir bala itirdi. Bir balası ondan aralı. İstəyirəm ki, aferin mən elmdar bir yerdə gələcəkdə onun toyuna baxaq. Onu ali təhsil alsın. Cəsurun adı doğrudan da cəsur. Cəsur kimi balanın atasanası bir-birindən ayrı düşməsin. Hər iki tərəfin böyüyü kimi. Mən sizə minnətdaram, təşəkkür edirəm. Roza xanımın əlavələri vardı. Əlavələr deyərkən, yəni zaten bugün bunlara görə bura gəlmişəm. Bilirəm. Zaten söz vermişdim, ona görə buradayım. Hər ikisinə deyirəm, yenə də, bax, psixologumuzu, mərkəzin, illər boyu minlərlə ailələri görmüş insan da bundan öncə danışdı ki, bütün ailəyə psixoloji dəstək lazımdır. Bu da fakt olaraq doğrudur. Əslində, bu ailəyə elə uşaq vəfat eləyəndən sonra psixoloji dəstək lazım. Amma mən bir söz deyim. Psixoloji dəstəklər, hamının zamın durmağı, ağsaqqallar, ağbirçəklər, analar, atalar, qaynalar, qaynatılır bir tərəfə. Yadınızda saxlayın hər ikiniz. Mən sizə istəyirsiniz, öncədən 5 il, 10 il bundan sonra planlayacağım, siz necə yaşayacaqsınız? Gözəlim, sən bugündən sabaha sığortalı deyilsən. İndi düzdür, ananın sinəsinə sığınmısan, ana deyir, yox, geçsinlər, məsəl üçün də, bəlkə də demir, ha. Bu mənim fərziyəmdir, deyirəm də. Allah durduqca ömür versin. Allah bütün ağbirçəkləri bizim üstümüzdən əsir eləməsin. Amma o qadında bir şey olsa, sən körpə bir uşaqdan qalacaqsan küçələrdə. Yadında saxla, hər bir boşanan qadın atasının evinə sığınsa da belə, orada başqa bir ailə var. Ailənin içində ailə olmur. O ki, qaldı oğlana, o günü buradan ona xeyləm sözlər dedim, indi kənd kəsək də xoxan əvəzinə Roza ilə onu qorxudur. Onda da günah az deyil. Onda da günah az deyil. Siz ikiniz böyük dərddən sonra bir olmalıydınız. Maalesef ki, siz ayrı düşdünüz. Fikir ayrılığı. Onun günahı odur ki, o ailəni yığmalıydı. Sən, oğlun və onun özü. Sənin də günahın odur ki, bunu yürüdərdin. Sizi böyük dərd birləşdirmədi. Çünki böyük sevginizi birləşdirmir. Amma daşı tökün ətəyinizdən. Psixoloji dəstəyinizi alın. Bu ailəni bacarın birləşdirin. Eləmə belə şey. Sən xoşbəxt olmağa layiq qızsan. Daşı at ətəyinə, qaşıbı qaldırma yazıq-yazıq. 11 il ərzində... Həşə, 11-12-ci ildə olacaq. 11 il, ta başa çıxdı ki, Respublikaya çıxdın, sözü və dedin, ta indən sonra qorxacaq da. Ta bundan artı nə olmalıdır? Bir də bir məqam var. Əmi, afərim, mən bunu deməliyəm. Əmi bir də yığıb. Mən yenə deyirəm, adamın addımını alqışlayıram. Ta Ağsaqqal da zamanət durur, nə istəyirsən? Ağsaqqal deyib ki, Roza sonradan zəng edəndə, deyib ki, mən 66 yaşım var, afərimdən üzr istəyirəm yaşananlara görə və istəyirəm ki, afərim bizim ocağa geri dönsün. Və əlavətən, niyə sizin yanınıza gəldim? Sizdən üzr istəyib. Deyib ki, anası da bizi bağışlasın. Bir səhvdir və gəlsin. Səhv bir dəfə olar, iki dəfə olar, üç dəfə olar, beş dəfə olar. İndi birdən afərim razı olsa? Heç vaxt razı olmaz. Özü bilər, öz qərarıdır. Mən inanmıram o razı olar. O əzabdan sonra o inanmıram. İnanmıram. Günlərin bir günü sənin övladın belə sənin üzvə qayıdacaq ki, sən məni atamdan elədin. Buna inan. Mən heç nə demirəm sənə. Güc eləyər, gec eləyər, güc eləyər. 5 il sonra sənlə haradasa rastlaşarıq, deyəcəksən ki, baxmayaraq ki, o vaxtı mənə dediniz, kəş sizin dediyinizə qulaq asardım. Yadında saxla bir şey. O, indən belə sənə əl qaldırsa var, nə zamansa. Mən özüm Zakatal adansında. Qəbələdən. Qəbəliyə promoy gedirəm. Amma qadın vurulmaz, qadın başa salınar. Amma qadın da belə hikəli olmaz. Bu da var. Sən kişi xeylağı kimi... Son sözünü, son təklifini elə qoyu qəbul eləməsin. Və illər sonra özü keçməl olsun. 5 il bundan qabaq, bibimə də bax belə söz vermişdi. 5 il bundan qabaq. O bibi idi, Xəzərin televiziyası deyildi. O milyondur. Bu milyonlardır. Bilsənə də, qızım, bu milyonlardır. 66 yaşlı
zamin duran əmi var. 10 milyondur. Baxın, məqam nədir? Mən səhərdən çalışıram ki, afərim studiyanın digər tərəfi ilə kontaktda olmasın. O qədər bu şeye gelmişim ki daha Allah'tan sonra hiç kime yani, güvenim, kızım, inanım son kararın yoktu. Budur senin değil mi? Hiçbir halde istemirsen. Hayır, hayır. Bak, ben bir isteğim var. Sen deyirsen mi dur gedek? Mene bu maraqlıdır. Ben deyirəm. Ben bir şey demişim. Son bir dəqiqe. Cevap istəyirəm. Aparırsan yoksa yok. İstəyirsən mi? Deyirsən. Allah yolu açarız. Getmirəm. Tamam. O zaman söz vermiştim. Demiştim ki bugün yekunlaştıracağım. Sənə hüquqi yardım verirəm. İstəmişdin. Söz vermiştim ki bugün bu məsələni həll edəcəm. Buyur. Buyur. Ama qanunun dediği çerçevede biz devam edeceğiz. Tamam, sen de indi hal yarım dəqiqə biz psixoloqlar deyilik. Sen de gedirsən, tüşü dalma gedir. Elə deyil. Sen buradan verdiği cümlelerden senin uşağının geleceği asılıdır. Her şey yeniden başlayaq. Hayatımızı yeniden qura. Sanki bugün tanış olmuş ama övladımız var. İtirdiğimiz övladın xatirinə bu övladımızı da itirməyək deməyin de tərzi var. Sən de bunu belə deməlisən. O da qadındır. O da onda sənin sinənə sığınar. Aferin. Aferin daha zor olan şey deyil. Görünür nəinki bizim anamız. Gəlin belə. Gururum var. Ben de tamam. Elimdar, tamam. Elimdar, iki dəfə çağırdım. Elimdar, mən yekunlaşdırıram. Elimdar. Elimdar, iki dəfə çağırdım, gəldin. Sağ ol. İki dəfə soruşdum, qəbul etmədi. Söz vermişdim, yardımını verirəm. Bu saniyədən etibarən Samir bizim vəkilimiz. Sizin bütün hüquqi işlərlə məşğul olacaq. Amma biz bu studiyada, qanun nə desə onun çərçivəsində, biz bu studiyada Ramin müəllim Allah şahididir. Necə 6 ilin məhkəmələrinin sürdüyü davanı 6 dəqiqədə həll etmişik. Mən yenə də ekspertlərimizi dəvət edirəm. Efir bitir, sağollaşırıq. Biz ayrılmırıq. Biz yığışırıq bura. Bir daha söhbət aparırıq. Sabah tamaşaçılarımıza deyəcəm, kameraya da lenti alacağım. Çünki sizinlə mütləq bölüşməliyəm. Biz lazım olanları bir də deyək.